Salam əziz dostlar. Hamınız podcast kimi adamın növbəti buraxılışında xoş gördük və bu günləri biz yenə də filmlər və seriallar mövzusuna toxunacağıq. Yenə də ənənəvi olaraq qonağım Elçin Dadaşdır. Elçin Salam xoş gəlmisən. Salam səməd izləyicilərimizə də. Bu gün nə haqqında danışırıq? Kəsən buraxılışın sonunda da dediyimiz kimi, Godfather-ın düzdür, Godfather-ın türk serial sektoruna təsirləri çox böyük yub amma bu təsiri iliklərinə qədər hiss elətdirən son seriallardan serialiya sektorun buraxdığı son seriallarda olan Çukur serialı haqqında danışacağıq biz. Çukur serialı və Haç atası filmi arasında oxşar, bənzər cəhətlər hansılardır? Çukurla Godfather arasında artıq, yəni oxşar və bənzər cəhətlər sözü kəsmir, çünki bir-bir o qədər Godfather-dan götürə bilər ki, ana hekayəni və əsas personajları Yəni Çukur Godfather-ın türkçe versiyası kimi bir şeydi. Çatma versiyası. Hə, çatma versiyası kimi bir şeydi türklar demişkən, Corleone ailəsini götürüb Qoçovalı ailəsi ediblər və ortaya Çukur çıxıb. Təbii ki, ə, adaptasiya eləməkdə ya da bir işin öz dilində olan və ya öz ölkə və öz mədəniyyətə uyğunlaşdırılmış versiyasını eləməkdə qəbaət bir şey yoxdur ki, sən də vəki filmlərdə izləyicilər də xatırlayardılar ki, ə, Mario Puzo özü belə ə, Karlson ailəsini dizayn edəndə yaradanda Fedor Dostevskinin Karamazov ailəsindən ilhamlanmışdı. Zaten ssenari və kinoda belə bir söhbət var ki, maksimum yazıla biləcək bütün hekayələr yazılıb və indidən sonra bütün hekayələr əvvəl istifadə olunmuş bir alternativi, bir oxşarı, bir bənzəri var. Sıfırdan yeni bir hekayə qurmaq demək olar ki, imkanı sağa gəlib. Qeyd edim ki, 36 mövzusu var və bütün mövzular həmin 36 mövzunun 6 mövzuları və ya da şərhənməsidir. Bəli. Səmmət bu məndən daha yaxşı izah elədi. Yeni bir işə başlayanda Godfather kimi səndə dediyin kimi masterpiece olmuş bir işdən ilhamlanmaq, ondan müəyyən mənada bəhrələnmək də əslində çox yaxşı bir məsələdir, amma bunu eləyəndə bunu nə qədər sağlam eləyə biləcəksən, nə qədər sağlam əsaslarda öz mədəniyyətini və öz ölkəvi adaptasiya eləyə biləcəksən bu suallar çıxır ortaya. Çünki bu baxımdan olduqca geridə qalır bir şey olaraq. Gelek Godfather'lan arasındakı bənzərliklərə sualva gəlinə qədər biraz çox uzatdım, fərqindeyim. Dəyiyim kimi Karliyona ailəsini götürüb Koçovalı ailəsi eliblər. Türkiyə İstanbulda Koçova deyən bir məhəllə var, amma köhnə bir bataqlıq ərazisində yerləşdiyinə görə məhəllə sakinləri buna Çukur deyirlər. Çukurun palojeniyasına bir növ belə arı dilində desək, Koçovalı ailəsi baxır, ailənin başçısı İdrisdir. Bu birə-bir Yəni Don Vito əslində İdris Çukur məhəlləmiz İdris babamızın nəslində 34 evimiz. Çukur evimiz elə bir sloqanlar da var idi. İdrisin son ikimi çox aqressiv, ailə ilə tez-tez fikir ayrılıqlarına düşən qəhrəman deyə böyük bir oğlu var. Hə, bu arada Godfatherdan fərqli olaraq İdrisin qəhrmandan öncə Cumali deyə bir oğlu da var. O sonraki sezonlarda çıxır ortaya. Fredoya bənzər Salim diye bir obraz var və Michael obrazına paralel Aras Pultinənin oynadığı Yamaç obrazıdır və bildiyim qədərli obrazın adı ilk draftlarda Aras elə aktyorun öz adı idi. Sonradan productionda istehsalçılardan birinin adı olan Yamaç adına götürüb verirlər o burasə. Belə bir hekayəsi var onun. Portoqal detalları ilk bölümlərdə birə-bir Godfather-ın ana hekayəsini kopyalırlar, yəni eyni şeyləri çəkirlər. Sonra artıq filmlərdən yaxşı şəkildə formatda desək adaptasiya edə biləcək bir material tapmayandan sonra öz hekayələrini bu konseptin içinə yerləşdirməyə çalışdılar və orada da biraz altını vurdular deyək. Cifili <laughs> çıxdı orada əlbəttə. Sukur Qaçatası filminin uğurlu adaptasiyası hesab oluna bilərmi? Təəssüf ki, yox dediyim kimi keçən biz bu yaxınlıqda danışmışdıq ki, Godfather mafiya, andeqrant dünya filmi deyil, əslində bir ailə filmidir və atalar və oğullar problemini özündə cəmləşdirib və bu mesajı, bu mesajı nə ötürməyə çalışır. Amma çuqun ssenaristlərinin Godfather-da izləyib də başa düşə bilmədikləri bir məqam var. O da o obrazların təməldidir. Biz keçən buraxılışda danışdığımız kimi Vito Corleone əslində özündə ailə dəyərlərini təmsil edən bir obrazdır və oğullarına da bunu tələb eləyirdi. Oğullarının da özü kim olmasını istəyirdi, amma heç bir oğlu elə deyildi. Amma Gəl indi çukurdakı İdris Koçovalıya. Əslində sözdə İdris də onun məşhur bir tiradı var idi o vaxt yadımda idi TikTok-da çox populyar olmuşdu. Ailə hər şeydir, ailən yoxdusa falan şey olursan, feşman şey olursan. Amma indi nə İdris Koçovalının özünə İdris Koçovalı evli olduğu halda Sultan adlı bir qadından və oğulları nəsə olan bir qadından başqa bir qadından bir oğlu çıxır. Yəni evli olduğu halda başqa bir qadına hamilə qoyub onun oğlu ortaya çıxır. Bu şeydir də. Hə? Hac atasının şərq versiyası onun adaptasiyasıdır. <laughs> Sonra ə, həmin xanımın adı Mehriban idi səhv eləmirəmsə. İkinci Hə, Mehriban Türksüdan istifadə etmişlər. İkinci sezonun ortasında başqa bir qadın çıxır, evli olduğu halda İdris onunla eşq yaşayır. Sonra ondan bir qızı, jurnalist qızı ortaya çıxır. Yəni adam əslində təməlində ailə dəyəri yoxdur. Sözündə hə ailə hər şeydir, ailə hər şeydir deyir, amma ə, təməlində adam ailə dəyəri deyə biləcək şey əks etdirmir. Bu baxımdan düşünürəm ki o məsələni görüb tuta bilməyib ssenaristlər ya da onu tətbiq eləməyə çalışmırlar. Ancaq bunu bilərək də ediblər nəyə görə? Tamaşaqaçı özünə daha yaxın hiss etələsin, doğma hiss etələsin deyə. Çünki bu həqiqətlər məsələn şərqində olan həqiqətlərdir. Yəni mən inanıram ki, orada tam sədaqətli bir İdris baba obrazı göstərsəydilər Bu hardasa bəlkə də o qədər tutarlı olmazdı. Bu tərəfdən də, yəni bu reallıqdır da, ailə hər şeydir deyib də bir e, məşğuləsi və ya iki məşğuləsi ola bilmə məsələsi reallıqdır. İndi e, bu Avropada bu cür olub ya, yox onu bilmirəm, bəlkə də orada da daha betər olub. Sadəcə sırf Vito Corleone-nin e, durumunda desək, Vito Corleone Məndə ailəsini itirdiyinə görə ailəsinə çox bağlı olub. Onun heç halısında o özün doğruldu. Onda gəliblər Çukurun da ssenarisində belə ə, İdris babanın belə bir duruma salaydılar ki, onun ailəsinə xəyanət etməmə və ailəsinə mütləq sədaqəti özün doğruldu idi. O yoxdur deyə-məndə ona görə bu hissələr də Açıqı məsən fikirlə razı değilləm indiyə ona səsləndirməyə çalışıram niyə? Yəni adaptasiyalar elədir ki, sən orijinala bir yerdə sadiq qalmalısan. Nəyə görə bu ilk növbədə senar və yaradıcı matematikanın o bünövrəvin sağlam qalmasıdır. Dədiyim kimi Qadfadırda bünövrə ailə məsələsi idi. Çukur da bunu adaptasiya eləyirsə və sən yenə Don Viturdan ilham aldığın obrazın dilindən ailə mesajı verirsənsə, sən onun o təməlinə o sadiq qalmalısan ki, sənin hekayən işləsin. Sağlam şəkildə işləsin və sağlam şəkildə inkişaf eləsin. Təbii ki, bəllidir ki, Qadıfadır 3 hissədən ibarət bir filmdir və Türkiyə reallığında sən bölüm başı 2 saat, 2 saat yarım olan bir serial işlədirsən. Bir yerdən sonra Qadıfadır tükənəcək və sən öz fantaziyanı istifadə eləməlisən. Amma dediyim ki, sən o zəmini, o təməli o məhkəmə sütununu doğru atsan, o sütun üzərində sağlam birləşik şey inkişaf eləyə inkişaf elətdirib qura yarada bilərsən. Amma dediyim kimi ssenaristlər və yardıcı heyət burada o nüansı gözdən qaçırıblar ya da dediyin kimi reytinq xatirinə biraz ya, Azərbaycan seriallarında da bu məsələ gündəmdəddir. Yəni kişinin başqa bir arvadı gəlir, o oğludur. Bu, bu intriqalar hardan çıxdı bu arvad? Ha, məşhur məsələdir. Oğulu qayitdi, xoş gəldim. Onun tapdı, nətcəsə belə bir variant. Belə məsələlər reytinq verir deyə adaptasiya elədikləri əsərin o xarakterinə yaraşmayan şəkildə, ona ziyan vuracaq şəkildə türk məhäşətinin və reyting qayğısının gətirdiyi şeyləri mal olmağa çalışdılar və nəticədə çukur kimi tam nə olduğu bilinməyən, dərdi nə olduğu bilinməyən belə invalid bir şey çıxır ortaya. Amma mən sənə deyim ki, 1-ci sezonu yaxşı tutmuşdu. 2-ci sezonda sanki hər şey başladı da uçurma doğru getməyə, çukura düşməyə. Ha, dediyim kimi, ya ilk sezonda maksimum çalışdılar ki, o 3 filmdən də, Mario Puzo romanından da detallardan istifadə eləsinlər. Onun bütün sokunu çəkib qutardılar 1-ci sezon. Və ondan sonra artıq 2-ci sezonda ki, Gökhan Horzumdu səfərənimsə ssenaristinə də o artıq öz ssenarisini işin içərinə qatmaq məcburiyyətində qaldı. O dediyim kimi, o ilk sezonda o bünövərəyə sadiq qala bilmədiyi üçün də o sağlam olmayan bünövərənin üzərinə öz tram bişməmiş fantaziyası qarşısında belə invalid bir şey çıxır ortaya. Yansanca sədaqətli, mütləq sədaqətli, ailəsinə sədaqətli bir İdris baba obrazı mümkündür eləmək türk ədəbiyyatı. Əlbəttə niyə də yox. Və dediyim kimi bu məsələni də qeyd eləyim İdris Koçovalının özəlində biz yadındadırsa Kurtlar hadisəsi haqqında danışanda orada demişdik, ssenaristlər OK Casanostra İtalyan mafyasını Türkiyəyə gətirmək istirdilər, amma real bir neçə obrazı bir ob bir personajın jämində göstərib daha dərindiklilə obrazlar yaratmağa çalışmışdılar. Burada da mən ilk sezonda baxanda hiss elirdim ki, 60-70-lərin məşhur Kürd İdrisliyə bir kabadaisi var. Biraz ondan ilhamlanıblar. Çünki Palabeyxları filan belə ağır durub batman gəzmək tərzləri filan o Kürd İdrisdən ilham alıblar, amma geri qalan məsələlər yenə boşluqdadır. Məsələn baş rol Yamato Koçov alanda aşağıda Ma Michael Corleone-nin prototipi deyə yana. Michael Corleone də Əslində bu atasının qaranlıq işlərindən uzaq durmağa çalışan, müharibəyə gedən, ordudan xidmət ediyən, daha öz həyatını qurmağa çalışan bir obraz idi. Paralelində Yamaç gündüzlər kimya ilə məşğul olan, axşamlar da səhnə barlarda səhnə alan bir müğənnidir. Və orada da bir növ arada da vaxt tapanda yatırdı. Hə, <laughs> arada da vaxt tapanda yatırdı. Orada da bir növ çukurda da İdris vurulur və işlər Yamaçın boyununa qalır. Burda da əslində çukurda çox böyük bir boşluq var. Michael hər nə qədər ailəsinin işlərindən uzaq qalsa da, bu adam bir əskərdir. Silahla, taktika ilə, strategiya ilə müəyyən mənada iç içədir və o dünyaya düşəndə o dünyanın qanunlarını başa düşüb orada hərəkət eləməsi məntiqlidir. Amma keçirsən, çukur tərəfə baxsın, yəni də Yamac 20 yaşında evi tərk edib, axşamlar barlarda rock and roll ilə məşğuldur, gündüz kimyaya ilə məşğuldur filan. Bu adam necə oldu birdən birdə bu dünyanın içinə düşəndə özünü qoruxmadı, silahlar, tapançalar atdığını vurur falan. Bu silahla hansara bu qədər tələb elədi? 20 yaşına qədər bir gördüyü, bildiyi yoxdur sən. O, o məsələ, bu salğında cavabın əslında serial verir ki, o yaşına qədər də ailəsi yenə yamaçoyu işlərindən uzaq tutup əlindən silah vermir, falan. Adam öz işi ilə məşğulub, yenə o ailənin daxilindədir. Məsələn, polis məsələsi, Çukurun məşhur şeyi var idi. Çukur məhəlləsinə heç polis girə bilmirdi. Kaç hadəsində orada Əslində polisi çox qəşəng zərərsizləşdirmişdi Mario Puzo da, Francis Ford Coppola da. Rüşvətxor polis imici yaratmışdı. Kəmin dövrünün reallığına da bu idi. Corleone ailəsi digər mafiya qrupları rüşvətini verirdi, polisi aradan çıxarda bilirdilər adlızlıqla. Təbii ki, biraz ay yapımında, yaradıcı heyətində belə boş şüham fikirlərikdəki siyasi vəziyyətinə əlaqədar ürəkləri gəlməyib rüşvətxor polis obrazı yaratmağa. Ve özlerinden böyle bir mistik bir şey yaradıb da çukura polis giyir bilmir. niye yani? Bu da aslında bir növ Türk polisinin imicine ziyan vurdu. Yani, Ama ben orada yanımda da polis görürdüm o mühendelerde. Yani var Bir neçə bir polis polis, polis obrazı da yarattılar Emrah Amir diye Sonra o polis başladı mafiyaya xidmət eləməyə belə. Çox sağlam zəmininə oturmayan konfliktlər, sağlam bazası olmayan obrazlar falan. Onun üçün mən bayaq da demək istəmişdim ki, belə invalid bir şey çıxmışdı ortaya. Skur serialı başqa nə kimi bir senzuralara məruz qalıb. Ha, hə, senzura məsələləri əslində bu serialın ə, biraz başının yandığı yerlərdən biridir. Orda dediyim Selim obrazı, hansı ki, Godfatherdakı Fredo ilə ə, bir xəttdə düşən həmin obraz, ə, serialın əvvəllərində bizə Selim obrazını homoseksual bir obraz kimi təqdim eləyir. Düzdür, evlidir uşaq da var idi orada. Düz sorudan irəliyəndə də isə uşaq onun uşaq oğlusu olmadı, olmadı filan belə söhbətlər də atılmışdı ortaya. Homoseksual bir obraz idi Selim və türkü barlara gedirdi. Da, hər şey Netflix səviyyəsində açıb-bağartmırdılar, amma müəyyən mənada o obrazın homoseksual olduğu mesajını verirdi izləyiciyə. Səhv eləməmişəm, isə 1-ci sezon vaxtları idi. Yadımda da o məsələ ki, Rütük Türken Televiziya İdarəsi ekranlarda homoseksual bir obrazın təbliğ məsələsinə görə senzuraya məcbur qoyur və müəyyən miqdarda cərimə də eləyir. Ay, bu şeydən sonra Selim obrazın xətti biraz dəyişməyə başladı. Həmçinin şey məsələləri, sevgi məqamlarında, məsələn, öpüşmə səhnəsinə görə bir küllü miqdarda cərimə gəlmişdi çukur serialla yadımdadır. Ondan sonra Twitterdə filan da gündəm olmuşdu. Ondan sonra elə idi, öpüşmə səhnələri demək olar yoxu çıxmışdı. Türk seriallarında yoxdur ki belə səhnələr. Nəyə görə məhz onlar məruz qalırlar bu sensura? O, o bəqam ola bilər, amma bildiyim qədər ilə son illər artıq digər seriallarda buna biraz diqqət etməyə çalışırlar. Çox açıqsa çıxıqlara getməməyə çalışırlar. Öpüşmə səhnələrində və ya adi bir şeydir, içki qədəhi blurlanır falan belə söhbətlər var ki, çox ə, sıx Amənsiqaret blurlanmır da, olar da səfələmirəm sən. Siqaret blurlanmır, çünki türk seriallarındakı universitetdə heç kim siqaret çəkmir. Yəni türk seriallarında universitetdə siqaret diyə bir şey yoxdur. Artıq blur montajda əlavə vaxt getməsin deyə bəri başdan çəkmirlər. Və bunun da səbəbi Qurtlar Vətəsinə 2004-cü ildə Qurtlar Vətəsinə görəsən zora qoyur. O da budur, o sensora qalxmır bələd. Qurtlar Vətəsinə amma yayımlandığında siqaret blurlanırdı, yoxsa belə gedirdi. İlk 2 sezon Qurtlar Vətəsinə də hamı siqaret, yəni siqaretə siqaretə çaqlayırdı Polat. Saf siqaret hə, çəkirdi. Saf siqaret çəkirdi. 3-cü sezondan sonra isə hamı şey oldu. Heç kim siqaret çəkməməyə başladı. O Universe-dən qalxdı siqaretli bir şey. Hə, ha, hamı sağlam həyat tərzini seçdi. Mafiya və sağlam həyat tərzə çaq mükəmməl bir ikiləmdir. Üçün e, ümumiyyətlə Ay Yapım production-un adaptasiya siyasəti necədir səncə? Demək olar ki, Ay Yapımın istehsal etdiyi işlərin böyük əksəriyyəti ilə adaptasiyaları da çox ordan əvvəl çəkdiklər bir serial var idi. İçəridə orada da Arrest Wolf baş rol oynuyurdu. O şey Departed filminin adaptasiyası idi. Sonra Meccezir də bir gənçlik serialı var idi. O OC-nin adaptasiyası idi. Ümumiyyətlə adaptasiya eləməyi çox sevir. Sonra bu yaxınlarda Baba deyə bir serial çəkməyə başladılar. O orada da məsəl üçün ssenari yəni onun da ssenarisi Yokan Horzum idi. Çıxdıqdan sonra səhvənə başlamışlar. Orada da Godfather-dakı atalar və oğullar məsələsindən istifadə etmişdi. Yenə atanın ən kiçik oğlu ilə arası yəni uçurum var idi, amma işin başına yenə ən kiçik oğlu gətirirdi, falan. O serialda tutmadı. Ümumiyyətlə Ay Yapım və onun istehsal etdiyi seriallar biraz xoşlayır onu. Xarizədə tutmuş bir işi gətirirlər, onun içərinə hazır bil, işləmiş sxemi götürüb tətbiq edirlər. Tətbiq edirlər, ona biraz da türəski motivlər qatırlar. Nə bilməyə, arvadına xəyanət edən İdris Koçhavalı tipajı, başqa yerdən çıxıb gəlmmiş bir oğul, ata-oğul konfliktləri, sevgi üçbucaqları, xəyanətlər, biraz bizim ə, atacağı tərzi seriallardakı motivlərlə xarizdəki serialların motivlərini qarışdırıb belə bir yerli brend yaradırlar. Halbuki, yəni ilk Türk serial sektorunun inkişaf etməyə başladığı və səsini duyurmağa başladığı dövrlərdə bunlar o qədər də elə deyildi. Təbii ki, yanında kurtlar vadisi haqqında da biz danışanda demişdik, bəzi-bəzi işlərdən ilhamlanıblar. Təbii ki, yenə dediyim kimi ilhamlanmaq o qədər qəbaətli bir şey deyil. Hekayələr zaten istifadə olunub ilhamlana bilərsən, amma ona öz yanaşmanı qatmaq məsələsi var ki, artıq eləmir Türk serialları onu. Yəni yaxşı özünçüləşdirə bilmirlər də. Hə, yaxşı özünçüləşdirə də bilmirlər. Keyfiyyət baxımından da geriləməyə başlayıb. Okay, texnika baxımından irəldiklər böyük pullar qazana bilərlər, amma işin məğzi, o tekst, ötmək istədiyin mesaj dedim, yəni bu film nə danışmaq istəyir, o artıq çox gerliyib türk seriallarında. Elə sən deyəndə ki, bu türk serialları gerliyib keyfiyyət baxımından, səncə ümumiyyətlə türk serialları və bu sektor nəyə görə son illərdə gerliyib, buna səbəb nədir? Bir az mənə elə gəlir ki, daha çox pul qazanmaq marağı Və bu yerli telekanallar biraz buna səbəb olur. Yəni qurtlar vacilini izlədiyimiz vaxtlar yaddancası bölüm başları. Niyə qurtlar vacil deyirəm? Yəni çünki sektorun ilk yeni-yeni formalaşbı artıq böyməyə başladığı dövrlərdə, bu dövrlər bölümlər 1 saat, 1 saat 10 dəqiqə bu civardaydı. O ki, türk serialları daha çox baxış gətirməyə başladı. Kanallar dedi ki, biz necə eləyə bilərik ki, bu seriallara daha çox reklam daxil eləyib, reklam blokları əlavə eləyib, daha çox pul qazana bilərik? Bunun da variantı olaraq Bölümlərin xronometrajını uzanmaq siyasəti gəldi. Əvvəl 1 saat 20 dəqiqə oldu, sonra 1 saat 50 dəqiqə qaldı, indi 2 saat 30 dəqiqədir. İndi bəzi seriallara 3 saata yaxın bir buraxılışı. O da istər-istəmiz, yəni hər həftə sən bir serial verir, bir bölüm təhfil verməlisən də. Yəni atıram 2 saat 50 dəqiqəlik bir bölümün tekstası 300 səhifəyə gəlir. Ssenarist tərəfdə 300 səhifəyə yaxın tekst material yazmalıdır. Amma sənə deyim ki, yox, o qədər materiala ehtiyac yoxdu da. Bunu sadəcə bəzi deyək ki, filmdə qısa-qısa verirlər, montajda daha çox kəsirlər, lazımsız yerlər. Burada sadəcə biz personajın qapını açıb içəri girməsi, yəriməsi hər birində saniyələr əlavə olunur. O yerlər ki, normal halda filmdə kəsirlər, vaxta qənat edirlər. Burada sadəcə onları artırmaqla 18 metrə ruzatma olardı. O da hardısı mümkündür amma yəni mən inanmıram ki, yəni hekayə zərər görməsin deyə deyirəm. Başa düşürəm amma inanmıram ki, 60 səhifəlik bir ssenarini sən o səndə dediyin detallarla 2 saat 20 dəqiqə, 2 saat yarım, 2 saat 50 dəqiqə eləyə bilərsən. Yəni müəyyən mənada sənin əlivə artıq bir film qədər, yəni 200 səhifəlik, 150 səhifəlik bir tekst gəlməlidir ki, sən artıq onu o formada eləyə biləsən. Özün də bilirsən də kit ssenarist proqramında ssenari hmm. yazanda bir səhifəsi ssenaridir. Bir A4 1 dəqiqəyə uyğun gəlir də. Burdan çıxım, yəni 60 səhifəli bir tekst Yəni 60 dəqiqə, 70 dəqiqə gəlirsə, sən o dediyin əlavə səhnələrlə, xırda atılmayan yerlərlə onun 2 saat yarım, 2 saat 20 dəqiqə eləmək qeyd mümkündür və istərsən məsələn ssenarist də daha çox yazmalıdır bir həftə ərzində. Daha çox yazmaq, daha çox enerji aparır bu səndən, artıq iş nizamın balansını pozulur, hekayə daha, daha çox tükətməyə başlayırsan, daha çox tükəttikcə artıq hekayə bitməyə başlayır. Amma kanal da oradan deyir ki, ha yəni, reytinqlər var, bu serial 1 sezon uzadırıq, 30 bölüm daha çəkin. Amma 30 bölüm uzandım, mən buna nə hekayə əlavə edim? Oradan sonra artıq biraz kaşa maraşı məsələləri olmağa başlayır təbii ki türk seriallarında. Bu da onun keyfiyyət baxımından yerlənməsinə səbəb olur. Amma onu da qeyd edeyim ki, hal-hazırda türk seriallarının bir növdə türk serial sektorunu ayaqda saxlayan xarici satışdır. Məsəl üçün 2 saat 50 dəqiqədə türk efirlərində gedir. Ay yapım Teams də production hər kimdirsə xariciyə onu kəsir. Bir Türkiyədə bir bölümlü gedəndə 4 bölüm deyə satır Braziliyaya, nə bilim ərəb ölkələrinə, Balkanlara falan. Oradan da yaxşı normal pul qırırlar o vaxtdan. Əslində pul var. Onun üçün bu dəqiqə Türkiyə ə, Amerikadan sonra dünyada ən çox serial satış edən ölkədir. Çox sağ ol Elçin. Dostlar, qeyd edeyim ki, əgər sizdə də hər hansı bir seriallar və filmlər maraqlıdırsa və o barədə da danışmağımızı istəyirsinizsə, o barədə məlumatı şərhlərdə qeyd eləyin və ələzə də kanalımızı bəyənirsinizsə və bu tip kontentin daha çox olmasını istəyirsinizsə, kanala abunə olun və videoya da like edin. Çox sağ olun səməd, mən də təşəkkür edirəm dəvətə görə və bütün izləyicilərə təşəkkür eləmək istəyirəm. Ümid edirəm ki, növbəti podkastlarda görüşərik. İnşallah. Sağ olun.